Futbol üzrə Azərbaycan çempionu Qarabağ Antalya'da hazırlığı devam etdirir. Ağdam təmsilçisinin Braziliya legioneri Reinaldo uzun fasilədən sonra fərdi məşqlərə başlayıb. Antalya'dan ATV İdmana müsahibə verən Qarabağın baş məşqçisi Qurban Qurbanov yeni futbolçu axtarışında olduqlarını, amma bununla belə büdcəyə qənaət edəcəklərini bildirib. Proqramı üzrə çalışırıq. Hər şey dünyalar yolunda. Bir hamdan sıraya daima axtarışdayıq. Hücum xəttində istərdim ki daha bir yeni, ən azından bir yeni futbolçu olsun. Reinaldo qoşulub, deməli fərdi məşqlərə başladı. Hələ demək olar ki sahaya bugündən çıxdı. Təkimləri ilə, komandanın digər tərəfləri ilə. Antalya'daki hazırlık barədə danışan Qarabağın baş məşqçisi Qurban Qurbanov Muharrem Muharrem'in transferinə münasibət bildirdi. Onun sözlərinə görə Muharrem'e əvvəlki formanı bərpa etmək üçün bir qədər vaxt lazımdı. Təklif gəldikdə qarşılıqlı oldu hər şey. Belə hal-hazırda 6 aylıq müqavilə bağlamışıq. Əski formasından biraz uzaq ola bilər indi. Çünki son 2 ayı demək olar ki oyunlar oynamamış. Buna görə ümumən yəni Muharrem üçün bir çətin olmalıdır. Çünki tanıdığı komandada, tanıdığı sistem, tanıdığı futbolçular və təkim ulaşmada heç bir problem olmayacaq. Digər klublar kimi Azərbaycan çempionu da büdcəyə qənaət edəcək. Dolların bahalaşması Qarabağa da təsirsiz ötüşməyəcək. Hamıya təsir edibsə, yəni o cümlədən bizə də təsir etməlidir bu. Amma biz daima hətta devalvasiya olmadığı vaxtda çalışmışıq ki, biraz qənaət edək, daha doğru işimizi aparaq. Buna biz daima çalışacağız. Rəhbərliklə bir yerdə lazım olanı komanda üçün nə işimizin dayandırmayacağıq, nə də çalışacağız ki, əlavə artıq pullar xərclənməsin. Rəhbərlik də çox gözəl bilir ki, yəni daima istəyirlər ki, bu komandanın adı belə deyək, daha da yuxarılarda olsun. Çünki bu adı belə deyək, ən azından Avropada tanıtmaq rəhbərliyin də o cümlədən bizim də həm borcumuzu, həm də qarşımıza qoyan belə deyək, məqsəddir. Klubun istirahətdən artıq çəkilə qaydanlar cəzalanacaq xəbərdarlığı nəticəsini verib. Belə ki, Qarabağın bütün futbolçuları qış tətilindən normal çəkilə dönüb. Qeyd edək ki, Azərbaycan çempionu Antalya'da 4 yoxlama görüşü keçirəcək. Qarabağ Almanya, Macaristan, Avstriya və Polşa klubları ilə qarşılaşacaq.